Beynəlxalq Hüquq Müdafiə Təşkilatı Amnesty International İlham Əliyevə elektron məktub göndərib. Onlar Azərbaycan Prezidentindən Turan İnformasiya Agentliyinin direktoru Mehman Əliyevi azadlığa buraxmasını istəyiblər. Amerikanın səsi yazır ki, Amnesty International Turan İnformasiya Agentliyinin direktoru Mehman Əliyevin həbsini pisləyib. Təşkilat bildirib ki, Mehman Əliyev vəkilsiz dindilikdən sonra saxlanılıb. Avqustun 25-də isə məhkəmə Mehman Əliyev vergidən yayılma, vəzifə səlahiyyətlərindən sui-istifadə etmə və qanunsuz sahibkarlıqda ittiham edərək həbs edib. Qeyd edək ki, Azərbaycanın yerli hüquq müdafiə təşkilatları Azərbaycanda 160-a qədər siyasi məhbusun olduğunu bildirib. Son zamanlar isə ölkəmizdə müstəqil jurnalistlərin həbs olunması artıb. Belə ki, may ayının 1-də Kanal 13 internet televiziyasının Bakı bürosunun rəhbəri Əziz Orucova da qarşı cinayət işi açılıb.